Ama biz həmişə səy eləmişik bu caddıya məsrimiz düşəndə gəlax ılıqçı rədd olmuş Daybacıoğlu da yer alma yumurta yiyyə. Gəncə də bir daha Daybacıoğlu yiyyə. Bizim yerəmə yumurtamız hazır oldu. Həm kebabı, həm xiyarşonu var, həm köyü var, həm biberi var, həm nənası var, həm nəmənası var. Hələ bunu tükkələcək yumurta eləyəsən, ayrı dadı olur.